Bismillahir-Rahmanir-Rahim ve bih nestein ve sallallahu alasıyidina ve nebiyna Muhammed ve alihi't-tahirin. Salamun aleykum ve rahmatullah. Əziz və hörmətli tələbələr, əziz və hörmətli müsəlman bacı və qardaşlar, hər birinizi ürəkdən salamlayıram və silsiləvari olaraq bizləri izlədiyiniz üçün hamınıza öz təşəkkürümü bildirirəm. Keçən dərsimizdə Allah Mutaalinin qüdrət sifəti barəsində bir sıra mətləblərə işarə olundu və işarə olundu ki, Allah Mutaalinin sifəti subutiyyə zatiyyə, yəni Allah Taala-nın sabit olan sifətlərindən və həmçinin zatı olan sifətlərdən biri də Allahın qadir olmasıdır və Allah Taala-nın qüdrətinin mütləq və qeyri-məhdud olmasıdır. Allah Təalla hər bir şeye qadirdir, lakin o şeylərdən məqsəd odur ki, əqli baxımdan mümkün olsun. Amma əgər bir şey əqli baxımdan e, qeyri-mümkün olarsa, bu nə Allahın acizliyini isbat edir, nə də bu olaəsi bir şeydir və nümunə olaraq bir neçəsini də biz misal vurduq. Bugünkü dərsimiz Allah Mutaalə'in e, başqa bir sifəti barəsindədir ki, bu sifətdə həm subuti sifətlərdəndir və həm də ki Allah Mutaalinin sifatı subutiyyi zatiyəsindəndir. Keçən dərslərdə işarə olunmuşdur ki, sifatı subutiyyi iki qismdir. Bir sıra sifətləri var ki, subutiyyi zatiyədir, amma bir sıra sifətləri var ki, subutidir, amma zatı deyil, bəlkə sifət subutiyyi fəliyyədir ki, Allah Taalanın feillərinə nəzər etdikdə o sifətləri biz intiza edirik və Allaha nisbət veririk. Allahın ilm sifəti, Allahın qudret sifəti, sifəti sübuti zatiyyədən edir və bu sifətlərdən biri də Allah Mutaalın hәй olmasıdır. Hәй bizim lüğəti mənada, yəni diri. Eee, hər şeydən öncə təbii ki biz gərək həyatın e, mənasına diqqət yetirək. Alət adətən e, biz bir şey haqqındakı deyirik, həyatı vardır, diridir ölümün müqabilindədir. Məxsusən insanlar barəsində, heyvanlar barəsində filan heyvan diridir, yəni ölməyib, yaşayır. Eee, filancəs diridir, yəni ölməyib. Yəni ölümlə təraful əşyau bi azdadıha bəzi şeylər öz ziddinlə tanınır. Həyatı da biz bu cür tanıyırıq. Həyat bir nəfərin həyatı var, bir varlığın həyatı var. Yəni onun yaşayışı var, yaşayır və diridir. Lakin Ə görəsən bu mənada həyatı Allah'a da nisbət vermək olar, yoxsa olmaz? Biraz diqqət yetirəndə bizim alimlərimiz buyururlar ki, həyat hətta bitkilərə, yəni heyvanlardan, insanlardan əlavə bitkilərin də özünə məxsus həyatları vardır. Amma lakin bitkilərdə, ağaclarda həyat onların inkişaf etməsi, onların necə deyirlər rusht eləməyinə onların həyatının olması deyil. Bu mənada, yəni bitkilərə deyilən həyat və bitkilərdə olan yaşam və dirilik təbii ki Allaha nisbət verilə bilməz. İnsanlara nisbət verilə bilər. Nə üçün? Çünki insan da dünyaya gələn gündən istər-istəməz onda inkişaf vardı, onda artma vardı. E, necə deyirlər, quvvədən fiilə hərəkət etmək qabiliyyəti vardı. Bu mənanı Allah Mutaala-ya nisbət verə bilmərik, çünki bu nöqsandır. Allah Mutaal kamil və mütləqdir, mütləq şəkildə kamildir. Əgər desəcükü nəuzü billahi Allah təala da quvvədən fiilə hərəkət edir və yaxud da inkişaf edir, təkamülə doğru hərəkət edir, bu Allahın naqisliyini isbat etmiş oluruq. Bu yanlışdır. Yəni bitkilərdə olan bu həyatı Allah'a nisbət vermək düzgün deyil. Laçin bizim alimlərimiz, o cümlədən Ayətullah Subhani Hafəzəhullah özünün kitabında e, buyurur ki, e, həyatın iki əsas rüknü var. Həyatın iki əsas rüknü var. E, və bu iki rüknün hər bir varlıqda olarsa, biz həmin varlığa deyə bilərik ki, həyidir, diridir. Eee və necə deyirlər, yaşayır, yaşayandır. O iki əsas rükünlərdən biri necə deyirlər elm və feildir. Yəni əgər bir varlığın şüuru olarsa, elmi olarsa, dərçi olarsa və həmçinin əgər o hər hansı bir işi edə bilirsə, necə ki biz keçən dərslərdəki şarah etdi Allah təala alimdir və qadirdir və davamda da işarə edəcəyik ki, Allahın hayy olmağın əsas əqli dəlillərindən də biri Allahın Alim və qadir olmasıdır. Biz keçən dərslərdəki isbat etdik Allah Mutaal Alim və Qadirdir. Əliyə bilərik bu dərslərdə nəticə alaraq ki Allah Mutaal həyidir. Allahın həyatı vardır. Lakin Allah təalanın həyatını görə biz insanlar öz həyatımız kimi müqayisə etməyə bitkilərdə olan həyatı ki müqayisə etmək. Bəs Allah Mutaalın həyylığı məsələlərindəndir. Biz bunu qəbul edirik. Allah bu təallanın sübhutu sifətlərindəndir. Lakin burada 2 dənə əsas mətləbə diqqət yetirmək lazımdır. Həyatın həqiqi mənası e, gərək nəzərə alınsın. Əgər bu nəzərə alınmasa, zehnimizdə bitkilərdə və yaxud da insanlarda və yaxud da heyvanlarda olan məna e, gələ bilər. Bir halda ki, bu düzgün deyil. Ə, Əllami e, Subhani öz kitabında buyurur ki, ə e, həyatın məfhumunun əsasını təşkil edən onun alim və qadir olmasıdır. Əddər quvəl feil, yəni bir işi etmək və şuur sahibi olmaq həyatın əsasını təşkil eləyir. Və bu iki xüsusiyyət məndə artıq burada danışmıyam. Bu bitkilərdə vardır, yoxdur, insanlarda vardır, yoxdur, heyvanlarda vardır, yoxdur. Bizim alimlərimiz, təfsir alimlərimiz, xüsusən irfan irfan ə elimində çalışan və bu məqama yiyələnlənən insanlar və alimlər isbat edirlər ki, dünyada elə bir şey yoxdur ki, onun şüuru olmasın. Naqisdolsa, özünə məxsus dərəcədə hər bir varlığın şüuru vardır. Biz bu mətləbi qəbul da etməsək, bitkilərdə nə həddədir, heyvanlarda nə həddədir. Buyuruq ki, bu 2 dənə xüsusiyyət, şuur, elm və qüdrət və feil. Bu 3ü xüsusiyyət hər şeysi Allahda olduğu üçün bəs Allah Mutaalinin də al həyyl olması isbata yetirilir. Mən burada Allame Tebatabai'dən də bir cümlə cümləyə ə işara edim. Allame Tebatabai Əlimizən kitabının 2-ci cildinin 328-ci səhifəsində buyurur ki: "Əl-hayatu həqiqətdə həyatı tərcümə edir." O mənasında və bu məna Allah Mutaala da itlaq oluna bilər. Buruşu el hayatu nahvi vucudin yatarashshu anhu ilmun ve qudratun. Buruşu hayat elə bir varlıqdır ki, ondan ilim və qudrat tərəşşüdür. İlim və qudrat ondan qaynaqlanır. Yəni hər bir varlıqdan əgər elimin, şuurun nişanələri varsa və qudratın nişanələri varsa, məlum olur ki, həmin varlığın həyati var. Allah Mutaal indi biz keçən dərslərdə elmin və yaxud da qudratın isbatı yetirdik. Əgər Allah Mutaalda elmin nümunələri, qudratın nümunələri görünürsə, necə ki biz bunu öz həyatımızda, ətraf mühitimizdə görürük, bu özün nişanədir ki, həmin varlıqçı Allah Mutaalda onun həyatı da vardır. El-hayatu nahv-i vucudun yətarəşəhu anhu ilmu və qudratun. Həyat bir xüsusi varlıqdır ki, elm və qudrat ondan qaynaqlanır. Bir mətləbədə işarə edək. Ubu Allahu mutaalın hər bir sifət sübutu ya barəsində gərək deyilirsən. Əgər biz deyirik ki, Allah Taala qadirdir, Allahu mutaal alimdir, Allahu mutaal hayidir. Burda gərək maddi xüsusiyyətləri qoyaq şanara. Buyuruq ki, "Xuz ilğayət və truqul mabade." Zehnimizi əgər heyvanlarda bitkilərdə inkişaf eləmək mənası gəlir həyatı məfhumundan. Gərək bu noksan cəhətləri qoyaqçanara həyatın əsasını təşkil edən elm və, və qudrettir. Onu biz Allaha nisbət verə bilərik. Bu Allahutaala barəsində olan necə deyirlər? Həyatın həqiqəti və necə deyirlər? Mənası. Amma hansı dəlillərə əsasən biz deyə bilərik ki, Allahutaal həqidir? Bir ümumi dəlildir ki, Allahın elmi barəsində burdan işarə olundu, qudratı barəsində də bəhs edəndə işarə oluldu. Ümumi bir dəlil, o da budur ki, əgər biz Allahın məxluqatında həyatın nümunələrini görürüksə, və Allahın yaranmışı mələkdir, insandır, heyvanlardır, bitkilərdir. Bunlarda həyatın e, necə deyirlər, bunların həyə olmağını görürüksə, təbii surətdə və övləbiyyət qanununu əsasən deyə bilər ki, bunun tam ali dərəcəsi Allah Mütaləki Xaliqdir, onda olmalıdır. Yəni əgər məxluqatlar və nəticələrdə həyat varsa, təbii ki, qulları yaradan varlıq ki, səbəbdir, o səbəbdə də həyat olmalıdır. Necə deyirlər? Faqidu şey layikun mu atğan. Əgər bir varlığı ki, onun həyatı yoxdur, bunu necə elə bi edə bilər ki, başqalarına həyat versin? Əgər Allah Mütəal məxluqatına, insanlara, mələklərə, cinlilərə, heyvanlara həyat veribsə, təbii ki, verən varlığın özündəki Allah Mütəaldir həyat olmalıdır. Bu bir dəlil. İkinci dəlil Xacı Nəsrəddin özünün Təzridül-Əitikat kitabında o cümlədən Əllami Hilli bu kitabın şərhində işarə edib, buyurur ki, "Və kullu qadirin və alimin hayyun". Bu zəruri məsələdə tam o tam olaraq aksiomadır ki, əgər bir varlıq alim və qadirdirsə, gərək həyyl olsun və onun həyati olsun. Və biz keçən dərslərdə Allahın alim və qadir olmağın subuta yetirdiyi dəlillər əsasında, bəs təbii olaraq Allah Mutaalın həyyl olması da isbat olunur. Bu ikinci dəlil. 3-cü dəlil e, fəlsəfə elmində işarə olunub və mühüm dəlillərdən biridir. Əlbəttə gələ fəlsəfədə bunun cüz-i əyati bəhs olunur. O da budur ki, Allah Mutaal e, mücərrəd bir varlıqdır, maddi bir varlıq deyil və mücərrəd olan varlıq gərək həyə olsun. Artıq bu hansı dəlilə əsasən biz deyirik ki, mücərrəd olan varlıq gərək həyə olsun, bu fəlsəfədə artıq isbata yetmişdir. Bəs Allah da Allah Mutaal mücərrətdir, maddi deyil, cismani deyil. Gələn dərslərdə də bu haqqda danışacağıq. Allahın mürəkkəb olmaması, Allahın cisim olmaması. Bəs Allah ki mücərrətdir əgər Allah mücərrətdirsə fəlsəfədə isbat olunub ki mücərrəd olan varlıq gərək həyə olsun və həyata sahib olsun bu da üçüncü dəledir amma nəqli dəlillərə gəldikdə Quran ayələrində hədislərimizdə Allahutaala-nın həyə olmağı barəsində çoxlu dəlillər var eləyə bilərsiniz Quran ayələrinə müraciət edəsiniz ə ayətül kürsədə bunun nümunəsi var və digər ayələrdə. Mən nümunə olaraq ayətül kürsünün əvvəlki əvvəlki cümləsinə işarə etdim. Allah mətalbü verir ki, Bəqərə surəsi 255-ci ayədə: "Allahullah, ilahə illəhü vəl hayyul qayyum." Allahdan başqa heç bir varlığı yoxdur. Allah Mutaal el-Hayyul Qayyum. Həyidir, diridir, həyat sahibidir. Hətta Allahın həyatı İnsanlar kimi məxluqat arasında ən necə deyirlər ali e, varlıqlardan biridir. Onun həyatı Allahın həyatı ilə müqayisə oluna bilməz. Həmin ayətul-kursun davamında Allah mətalb olur ki, hətta necə deyirlər mürcüləmək də ona yol tapa bilməz. Əlbəttə bunların hamısının özünə məxsus təfsirləri var. Mən işarə həddində qeyd edirəm. Ghafir surəsinin 65-ci ayəsində Allah mətalb olur. Buyurur: "Huvel Hayy, la ilaha illa hu". Allah muttali hayidir, diridir, hayat sahibidir ki la ilaha illahu ondan başqa heç bir varlıq yoxdur, ondan başqa heç bir Allah yoxdur. Nəhayət Furqan surəsinin 58-ci ayəsində də işarə edər. Allah muttali şü ve tevakqal alel hayyil ladzi la yamutu. Ey insan Ey peyğəmbər, təvəqqül et ov diri olan varlığa ki, əlləz layəmût. Bu heç vaxt ölmür. Burada əxlaqi baxımdan da bir nöqtə vardı ki, insan adətən Allahdan mütaləbə bəzi insanlarda arxayınlaşır öz işlərində. Amma Allah mütaləb peyğəmbərimizə xitab edərək buyurur ki, ya peyğəmbər və təvəqqal ələl hayy. O diri olan varlığa təvəqqül et ki, əlləz layəmût. Elədir ki, heç vaxt ölmür. O da Allah Mutaal'dan başqa heç bir varlıq deyil. Bəs bura əsasən Allah Mutaal'ın sifət-sübuti, zatiyətiyəsindən biri olan həy sifəti də isbat olunur və bunun isbatı üçün həm əqli dəlillər vardı, həm nəqli dəlillər. İnşallah gələn dərsimizdə Allah Mutaal'ın digər sifəti sübuti gələrindən biri olan iradə barəsində söhbət edəcəyik. İndi isə sizi hamınızı Allah'a tapşırıram. Və səlamun aleykum və rəhmətullah və bərəkətuh.